öğretmen gelmişim. Kardeş Türkiye'ye bu çözülme. Borç götürmüşüm, pensiyalanda borcu vereceğim. Allah'a çok şükür, hamı kömekti, hamı kömekliyik. Ne kadar köçüreceksin? 100 manat köçüreceğim, maaşım pulda kalsın. Güler üzü, çevik hareketleri, şirin lehçesi ve nihayet büyük üreğiyle herkesin sevimlisine çevrilen Hikmet Baba. Kardeş ülke hemşe bize dayak olubdu, hemşe bize dayaktı. Biz de mümkün kadar eləməliyik, lazımdır. Hamılıqla eləməliyik. Hamımızın ürəyi ağrıyır. Mənim ürəyim hiç dözmədi ki, pensiyanda gözləməyib gəlmişəm ki, olan vəsaitdən verək ki, görək nə qarıq. Şəkinin baş Küngüt kənd sakini, 72 yaşlı Hikmət Musayev bu qarlı şaxtalı havada evdən çıxaraq üz tutub birbaşa asan xidmətə. Sağ ol, yaxşı günlər olsun. İnsanlar hamısı kömək eləyir qardaş ölkəyə. Şəhid anaları, ataları da kömək eləyir. Qazilərimiz də kömək eləyir. Manatınız qalır cibinizdə? 5-6 manat var. Bərəkət. Pensiyaya kim Allah qoysa, böyük də ərzaqım da var. İntihası yetməyəndə quru çörək yiyirik inşallah. Su ilə yiyərik. Onların həmişə bizə kömək olur. Biz onlara kömək eləyirik. Hamımız bir adı yox, bir yerdə yox. Yaşasın Azərbaycan, yaşasın Türkiyə. Allah saxlasın, ya Rəbb. Qeyd eləyək ki, Hikmət Musayev bu vaxta qədər silahlı qüvvələrə yardım fonduna 1200 manata yaxın pul köçürüb. Nə yaxşı ki, vətənin dar günü...